Thank you.
Thank you.
一日一瓶的话，那么慢慢。腹部比较热了，腹部肩膀那里。越来越黑。Koy münasibətiyle, sizleri təbrik edirəm. Burada çok büyük zəhmət çəkdik. Ustalıq göstərdik, idman ustalığını göstərdik. Hər iki komanda. Burada uzan olmadı. Hər iki komanda qalibdir. Çünkü hər iki komanda müxtəlif oyunlarda qalib olub bu mərhələyə gəlibdir bunlar. Burada qalibiyyət dostluğundur, birliyindir, bizim bu həmrəyliyimizindir. 20 yanvar şəhidlərinə həsr olmuş turnirdə bizim hamımız qələbə çaldıq və düşmənlərə bir daha göstərdik ki, bizim birliyimiz var və bizim gözəl idmançılarımız var bütün sahələrdə. İstəyir güləşdə, istəyir cüldoda, istəyir futbolda və idmanın digər sahələrində. Bugünkü oyun münasibəti ilə sizləri təbrik edirəm. Sağ olun, var olun. Həmişə beləncərə sağlam olun. Bir de demişler. Hafız!
Finalda gelsen çok az yetişti. Finalda geldi, sen çok az yetişti. Bravo. Bravo. Zeyno. Abi daha. Müsaade. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Onu ben medalım. Ben medalım. Gelecek. Bu otelin medalın yok. Ben medalım. Bunu da bilirsiniz ha. En yakışı hakimlere düşür, komandaya yok. Biz de bunu birinci yere layık görülen komandaya esir veriyoruz. Çek. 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 Ç